insanlar var ki, biz onlarla bir dövrdə, bir cəmiyyətdə yaşasaq da, artıq onlar əsrimizin qəhrəmanlarına çevriliblər. Belə gənc qəhrəmanlardan biri də İlham Zəkiyevdir. 2 dəfə Paralimpiya oyunları çempionu, 2 dəfə dünya çempionu, 7 dəfə Avropa çempionu, əməkdar idman ustası, şöhrət ordeni, tərəqqi medalı, Heydər Əliyev fondunun təsis etdiyi beynəlxalq Qızıl Çınar mükafatları laureatı və ilk dəfə keçirilən Bakı 2015 Avropa oyunlarının qalibi olan İlham Zəkiyevin həyat hekayəsi onu Azərbaycanın mərdlik və cəsarət simvoluna çevirdi. Elə biz də bu verilişimizdə İlhamın həyat hekayəsindən, onun yaşadıqlarından və bugünündən söz açacağıq. Gözəl əl qabiliyyəti var idi. Yaxşı rəsm əsərləri çəkirdi. O bizim sinifin və nəinki sinifin, həm də məktəbin divar qəzetinin ilham işləyərdi. Mən bir söz deyim, o vaxtı biraz başqa cür idi. İndi çox da atkritikalardı, çox təbrik eləmək. Yəni, nəsə lazım olanda gəlib ilhama deyirdi, ilham çəkirdi, eləyirdi. Yəni, müəllimləri təbrik eləmək. Yəni. Və yaxud da ki, belə deyək də, 8 mart tərəfəsidir. Lövhədə ilham çəkirdi, təbrik edirdi sinifin adından məlumiyyə, bir gül çəkirdi və yaxud yeni ildə ilham eləyirdi onu. Yəni, çox gözəl əl qabiliyyəti olub ilham. İlham çox yaxşı, riyaziyyatı çox gözəl oxuyurdu. Yəni, açıq, mən ondan köçürdüdüm, mənə çox kömək edirdi. İlham coğrafiyanı çox gözəl bilirdi. Mən bir söz, bir epizod deyim sizə, fiktorinalar kestirdirdi biz o vaxt məktəblər arası, siniklər arası, sonra məktəblər arası. İlham arxası xəritəyə, ölkələri görsələ bilirdi. Misal üçün, durub arxası deyirsən, misal üçün da filan ölkə, arxası xəritəyə o ukaskanı görsədirdi ki, hansı elədir. Və o indi də qalıb İlhamda. İdmana gəlişim məndən 3 yaş böyük olan qardaşım Fikrətin sahəsində oldu. O özü güləşçi idi, sərbəst güləşlə məşğul olurdu. Mən də 10-11 yaşım falanda mən də qoşuldum ona, oyla getdim bir yerdə güləşə, məşq elədik. Bir üçlü yaxın məşq elədik. Sonra məşqimiz getdi xaricə, məşqimiz dağıldı. Və ondan sonra 15 yaşımdan mən gəldim Sumqayıt şəhərinin Mehdisən Zadənlə şəhər stadionunda Əhməd Məmir Rəcəblinin başçılığı altında cüdo məşqlərinə başladım. Və qısa müddətdə mənim Respublika daxili uğurlarım da oldu, dəfələrlə şəhər çempion oldum, Respublika mükafatçısı və son yarışım oldu, 98-ci il iyun ayında Azərbaycan Kubokunun qalibi oldum. O Kuboku qazanmaqla mən Moskvada keçirilən Yeni Yetmələrin Olimpiadasına vəsiqə qazandım. Uşaqlıqdan biz dostuq, bir yerdə məşğul olmuşuq, bir yerdə güləşmişik. Hətta sambo yığma komandanın üzvü olmuşuq yeniyyətlər arasında. İkimiz də Respublika birinciliyin qalibi idi. O vaxt 98-ci ildə yeniyyətmələrin oyunları var idi Moskvada. Və İlham hərbi xidmətə çağırıldığına görə orada iştirak edə bilmədi. Hər bir komandir istəyərdi ki, özünə sağlam düşüncəli, vətən sevən, millətin sevən, bayrağın sevən əsgərlərlə bir yerdə kəşfiyyatda, kəşfiyyatın tapşırıqların yerinə yetirməsində iştirak etsin. İlham Zəkiyevdə bu qabiliyyətlər, yəni seçim edərkən gördük ki, var. Vətən sevgisi, həm güc var, həm idmançıdır. Yəni hər an komandirlərin tapşırıqda olarkən verdiyi tapşırıqları yerinə yetirməyə hazır bir insan idi. O xidmət vaxtında, yəni kəşfiyyatçının hazırlıq vaxtında özünü çox gözəl və iradəli göstərdiyi üçün biz onu öz kəşfiyyat qrupumuza götürdük.
1999-cu ilin fevral ayının 4-də bu hadisə olubdu. Mən öz kəşfiyyat qrupumla 7 əsgər idi, İlham Zəkiyev onun içində olmaq şərti ilə komandanlıqdan tapşırıq aldıq. Füzuli rayonunun Aşağı Əbdürrəhmanlının sol istiqamətində düşmənin ön xəttini həm müşahidə eləməli idik və kəşfiyyat tapşırıqlarını yuxarı komandanlığın göstərişəsini yerinə yetirməli idik. İlham Zəkiyevə də mühüm bir tapşırıq vermişdi. O güclü olduğu üçün, idmançı olduğu üçün hər qrupda tapşırıqları yerinə yetirən insanlara bölünməlidir. Yəni hər bir əsgər öz işini görməyi bacarmalıdır. İlham Zəkiyevə də çox mühüm bir tapşırıq vermişdim. Həmin vaxt düşmənin snayperi, düşmənin atəş dəstəyi belə deyək, ön xəttdə olanı bizim hərəkətimizi izləyiblər, atəş səsi eşidilirdi. Əsgərim vardı Balakəndən, Fətəliyev idi, səhv eləmirəmsə, familiyası. Dedi, komandir, İlhamı vurdular. Döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahımdan daxil oldu, sağ gicgahımdan çıxdı. Batalyon komandirinə məruzə etdim, sanitar qasını göndərdi. Nəsə, uşaqlarla köməkli mindirdim maşına, silahların təhvili verdim, özüm otdum yanına İlhamın. Füzulinin Yağlıvənd qəsəbəsində med rota yerləşirdi. İlk tibbi yardım orada göstərdilər. Nəsə, sürdük maşına gəldik ora, həkimlər baxdı, sağ olsunlar. İlk tibbi yardım göstərildi İlhama. Ağrı kəsici vırıldı, sistem qoşuldu. Bakıdan dərhal professorlar, yəni gəldilər Əhməd bəyliyə. Mən gecə yarısı ora çatmışdım və onu əməliyyata götürmüşdüm. Əməliyyat stolunda bəlli oldu ki, xəstənin hər iki gicgah nahiyəsindən dəlib keçən güllə yaralanması vardır və bu yaralanmadan sonra xəstə komadadır. Beyin yarası işte o vaxt cərrahi işləndi və mən o zaman öz göstərişimlərimi verib qayıtmışdım. Mən bu sənədləri bir də təkrarladım. Mən yəni bura gəlməmişdən öncə bizdə xəstələrin xəstəlik tarixi arxivdə saxlanılır. Yəni o dövrdə mənə məlum olduğuna görə 5 gün müddətində o komada qaldı. Beş gün sonra anamın səsinə komadan ayrıldım. Lakin ailəmdə hər tərəf qaranlıq idi və bu yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim və evimizə birinci qrup Qarabağ müharibəsi əhli kimi döndüm. İlham bir gün mənə dedi ki, mən gözlərimi aç, mən gedəcəm, həmin ermənidən öz qisasımı alacağım. Lap öləcəm bəlkə, amma qisasımı alacağım. Amma sən mənim gözlərimi aç. Mən onu hərbi həkim komissiyasına təqdim etdim. Ordu sıralarından tərxis olunanda bunu eşitdi. Çox narazıçılığını bildirdi. Ki, mən hələ işimi qurtarmamışam, sən məni tərxis edirsən ordu sıralarından. Əlbəttə ki, atalar sözü var ki, dost dar gündə tanılar. İlham o dar gündə gördü, dostları da tanıdı. Şükürlər olsun Allahın birliyinə. Yəni, bu yaralandan sonra 18 yaşı, 19 yaşım hələ tamam olmamışdı. Əlbəttə ki, bir gəncin birdən-birə bu belə bir hadisə başına gəlmək bütün onun planlarını alt üst elədi. Pesimizmə qapılmadı. Siz o əllərin yerə salmadı, yaşamaq eşqi ölmədi. Yəni, elementar bir şey götürək ki, İlham ondan sonra başladı təzədən idman eləməyə, rehabilitasiya dövründə idman eləməyə və yeni-yeni zirvələr fəth eləməyə. Bu onu göstərir ki, İlham həyat eşqi daha da alovlandı İlhamda. İlham ailəyə bağlandı, Allaha bağlandı, imanına bağlandı. Dəyişdi, yaxşılığa doğru dəyişdi, daha mükəmməlliyə doğru getdi. Onun xasiyyəti, elə bir xasiyyəti var ki, çox mülayim xasiyyəti var idi.
Yəni heç kəsin xətrinə dəyməyi onun ağlından keçmirdi. Və indinin özündə də ən deyim danışanda deyim mən ən sevdiyim hisslərdən biri kimisə sevindirməkdir. Yəni kimi nəsə edirəmsə, kimsə sevinirsə, bundan deyir mən ona zövq alıram. Ay yarımdan sonra dönəndə məndən bir sual verdi ki, mən idmanla məşğul ola bilərəmmi? Biz adətən kəllə-beyin travmaları almış adamlara ağır fiziki işlər və idman tədbirlərindən azad olmasını məsləhət görürdük. Mən də bu prinsipi nəzərə alaraq dedim, hələ sənə idman olmaz. Lakin o gülərəkdən dedi ki, mən artıq bir aydır məşq edirəm. Yəni, bu fenomen idi. Mənim idmana qayıdışım biraz qeyri-real görsənə bilərdi, amma 2002-ci ildə Milli Paralimpiya Komitəsi bunu reallığa keçirdi. 2002-ci ildə mən müalicəmlə bağlı o vaxtki idman nazirimiz olan Əbülfəz Qarayev cənablarına müraciət elədim. O da mən haqda Olimpiya Komitəsinin prezidenti cənab prezidentimiz İlham Əliyev cənablarına məruz elədi mən haqda. Və 2002-ci ildə məni göndərdilər Moskva şəhərinə, orada böyük bir göz klinikası var, ora müayinəyə. Düzdə orada müayinədə bir ürək açan bir şey deməsələr də həkimlər dedilər ki, bugünkü gündə hələ ki tibbdə mümkün deyil sənin görməvi qaytarmaq. Qayıtdıqda oradan İdman Nazirliyində şöbə müdür var idi, bir gözəl insan Tağım Əlim Tağıyıb. Ona mən bu məsələni danışanda və söz arası ondan soruşur ki, Milli Paralimpiya Hərəkəti var. Orada gözlənənlər üçün hər hansı bir idman növü varmı? O elə yanımda da zəng elədi Milli Paralimpiya Komitəsinə və orada ona bildirdilər ki, cüdo idman növü var. Bəlkə məni qədər də o sevindi, dedi, sən anlığa yazılıb ki, sən dünya olimpiya çempionsan, get sabahdan məşqlərə başla. İdmana qayıdışım oldu 2002-ci il noyabr ayının 1-dən mən yenidən məşqlərə başladım, lakin bu dəfə Paralimpiya hərəkatına. Mənə çıxarkən demişdi ki, mən idmançı olmuşam. Mən heç kimə möhtəc olmaq istəmirəm. Mən öz gücümü toplayacağam. Mən yenə idmanı atmayacağam. Tatamidə güləşərkən İlham İlham bu eləmək lazımdır. Məsələn, bu fəndi eləmək lazımdır. Bilməlim, siz mənə eləcə vaxtımı, dəqiqəsini və yaxud rəqibin harada olduğunu deyin, narahat olmayın, mən onu atmalıyam. Yəni, özünə inamlıdır, yəni öz hərəkətində, gücündə və onu deyilir, həqiqətən eləyir. Məsələn, biz danışırıq ki, bu fənd işləyəcəyik, rəqib, məsələn, rəqibin qabağında və yaxud qaçmaq lazımdır, və yaxud hücum eləmək lazımdır, və yaxud yana çəkilmək lazımdır. Hər birini İlham elə bil ki, həqiqətən, nə danışmışsa, onu eyni döşəkdə o addımlarını eləyir. Yəni, bax, belə bir işlərlə də o adamı təəccübləndirir. İdmançı kimi, mən bugünə qədər hələ İlham kimi öz məqsədinə çatmaq üçün çalışan insan görməmişəm. Bugün bizim Sumqayıtda cənab Heydər Əliyevin bizə bəxş etdiyi və cənab İlham Əliyevin açdığı Paralimpik kompleksimiz var. Bugün Paralimpik kompleksində siz nə vaxt getsəniz, İlham orada məşq edir. Bizim o sahə ilə məşğul olan idmançılarımız çoxdur. Amma o səylə, o iradə ilə, o əzmlə çalışan idmançılarımız təəssüflər olsun ki, azdır. Dördüncü il sentyabr ayının 20-si Qədim Ellada torpağında Afinada ilk dəfə idi Azərbaycan yığma komandası təmsil olunurdu orada cüdo idman növünə. Mən tək idim orada cüdo idman növünə və bu məsuliyyət mənim üzərimə düşürdü. İlk görüşüm orada oldu.
bir il öncə dünya çempionatında məğlub olduğum Kubalı idmançı idi, Rafael Torres Pompa. Hamı biraz belə həyəcanda idilər ki, Azərbaycanda da, orada da. Ki, İlham ona bir il əvvəl uduzub, o Kubalı çox güclü idmançı idi, dünya çempionu idi. Lakin bir dəqiqə 20 saniyə kifayət elədi o revanş aldım, onlarla məğlub elədim. Yarın final görüşüm oldu. İspanyalı idmançı Fermin Campos Ariza 37 saniyə kifayət elədi onda. Tatamidan yola salıb, məğlub elədim onu 37 saniyə ərzində İponxalı ilə. Final görüşüm oldu. Atlanta Paralimpo oyunlarının birinci mükafatçısı İngiltərəli idmançı Jan Roos. Oyunla da görüş çox gərgin keçdi. Görüşdə 1 dəqiqə 2 saniyə ərzində onu da İponxalı ilə məğlub elədi. Beləliklə cəmi 2 dəqiqə 59 saniyə qızıl medalı qazandım. Qədim Elada torbağında mənim qələbəmin şərəfinə Azərbaycanın himni sədalar altında Azərbaycan bayrağı ucaldı. Həmən anda mən elə bildim ki, dünyada ən xoşbəxtli insan mənlə başqa ola bilməzdi. İlhamın özəlliyi elə ondan ibarətdir ki, o rəqiblərini belə fiziki baxımdan görməsə də, yəni çox yaxşı hiss eləyir. Hiss eləmə qabiliyyəti doğrudan İlhamda çox güclüdür. Və mən deyərim ki, rəqiblərini elə baxsaq, İlhamın görüşlərinə baxsaq görərik ki, elə xalça üzərində rəqiblərindən daha aktiv işləyir və tatamini onlardan görən idmançılardan da yaxşı, yəni hiss eləyir və tatamini o döyüşü görə bilir. Həm də ki, çox əzmkar bir insandır. Yəni, hər şeyin kökündə əzmkarlıq, səy, məşq eləmək durur da. Və İlham da bunların hamısına dözür, təlim məşq toplanışlarında, yarışlarda. Ona görə də İlham bugünkü günü bizim Paralimpiya üzrə, mən deyərdim ki, tək Paralimpiya yox, ümumiyyətcə bizim idman arenamızda, idman aləmimizdə Azərbaycanın çox beləcəkdə qabaqda gedən idmançılarından biridir. Məğlubiyyət də qələbə də Allahdan verilən bir şeydir. İdmançı udardı, uduzardı. Qalibiyyət mənim üçün çəkdiyim əziyyətlərin, zəhmətlərin bəhrəsidir. Qələbə o, elədiyim məşqlərin bəhrəsidir. Kimi 6-cı ildə dünya çempionatında orada məğlubiyyətlə üzləşdim. Lakin o məğlubiyyətdən mən nəticə çıxartdım. Kubalı idmançı idi. Yəni orada bir balaca mən özümü də yaxşı hiss eləmədim, zədələrim də vardı onlarda. Yəni ki, sözün dedi. Ondan sonra o Kubalı dəfələrlə uldumuşam. İlhamın birinci dəfə məğlubiyyət olmasını 2006-cı ildə Fransada keçirilən dünya çempionatında gördüm. Yəni ilk dəfə İlham orada, yəni təsadüf, yəni mən buna təsadüf deyirəm. Orada uduzdu. İnanın ki, bəlkə də, nə bilim, mən İlhamın ondan sonraki bu məşqlərinə, onun səyinə, onun necə çalışmağına mən həsəd apardım. Yəni, uduzmağı İlham sevmir. Heç vaxt uduzmağı. Yəni, mən bunu şahidiyəm. Və o illərdən başlayaraq mən İlhamda hər, ola bilər ki, bəlkə də hər dəfə onu yadına salır ki, mənim
yəni hansısa bir təsadüfi uduzmağım mənim həyatımda yəni dönüş bir yaradı. İl fevralında Macaristanın İqil şəhərində Dünya Kuboku yarışları keçirilirdi və orada mən finala çıxdım. Yaponiyalı idmançı ilə Masaki Kento hansına ki 2012-ci il London Paralimpiya oyunlarında mən məğlub olmuşdum. O qızıl medal qazandı, orada mən birinci medal və burada revanş idi, mən ona finala çıxdım. Çox söhbətlər özümün də qulağına çatırdı ki, İlham da bacarmayacaq o Yaponla, Yapon İlhamı iki dəfə udub belə. Bütün o söhbətləri mən final görüşündə 1 dəqiqə 23 saniyə ərzində son qoydum. Yuka Vazaripponla onu tam üstünlüklə məğlub elədim. Özümüzü sübut elədik. Mən İlhama bir idmançı kimi həmişə həm həsəd aparmışam, həm də ilhamdan fəxr eləmişəm. O üzdən ilhamı mən həmişə həsəd aparmışam ki, insan görmə-görmə bir-birə qələbələr qazanmağı doğrudan bu möhtəşəm bir şeydir. O üzdən mən ilhamı birinci belə deyəndir, mən onun azəş yaşı olmuşam. Ondan sonra da biz yaxın münasibətdə olmuşuq, dostlaşmışıq. Para idman növləri elə bir idman növdür ki, yəni orada fiziki qüsuru olan idmançılar orada iştirak edirlər. Və İlham da görmə qabiliyyətini təmiz itirmiş bir idmançıdır. Amma İlhamın rəqibləri, əksəriyyəti hamısı görürlər. Bəziləri zəif görür, bəziləri demək olar ki, adi bir normal görür. Amma buna baxmayaraq İlham hamısına qalib gəlir, yəni bayrağı qaldırır, himnimizi səsləndirir. Bu da ilhamın Allah tərəfindən verilmiş bir vergidir. Çünki bir şey demək istəyirəm ki, bu ilhamın elə öz sözüdür. Deyir, yəni kör o insandır ki, həqiqəti görmür. Amma ilhamda həqiqətən bu sözün bir dərin bir mənası var. İlham mənəvi olaraq hər şeyi görür, hiss eləyir. Bu da onun bir özəlliyidir. Bu gücü də, qələbəni də hamısı verən Allah və vətənə sevgi, əlbəttə ki, bugün idmana, idmançılara olan diqqət qayğı dünyanın heç bir yerində yoxdur. İlham çox işlər görür, həm o tərəfdən ki, İlham dünyada tanınmış bir judoşuya çevrilib, iki qat paralimpi çempionudur. Eyni zamanda da Azərbaycanda judo məktəbinin bir təmsilçisi kimi o öz timsalında bu sahəyə çoxlu gəncləri toplamağa çalışır və ona baxaraq gənclər çalışırlar bu idmanla məşğul olsunlar. İlham çalışır yaşadığı Sumqayıt şəhərinin ictimai həyatında çox fəal iştirak eləsin. İlham çalışır Olimpiya və Paralimpiya komitələrinin həyatında fəal iştirak eləsin. Gənclərimiz arasında olsun, məktəblərdə olur, gənc judoçular üçün master klaslar keçirir. Təbii ki, sizdə sual yarana bilər ki, biz bu boyda həcmdə işi İlham nə vaxt çatdırır? Onun istedadı məhz ondan ibarətdir ki, bu həcmdə işin öhdəsindən gələn bir insan. Ham bugün müasir Azərbaycanda gənclərin həqiqətən bir simvoluna çevrilib, idealına çevrilib, bir qəhrəmanlıq simvoluna. İnsanlıq simvoluna, Azərbaycanı ürəkdən sevən bir insanın simvoluna. Açılışa baxdıqda onun həqiqətən o səhnəyə çıxır və o məşəli gətirməsi gözlənilməz oldu. Hər bir insan üçün, hər bir onu sevən şəxsin demək olar ki, insan olub ki, həqiqətən qohum, qardaş içindəki göz yaşlarını gizlədə bilməyib. The torch is carried by a great Azerbaijani sporting champion.
Paralympic judo two-time gold medal winner, Yohan Zakiyev. Məşəli Azərbaycanın görkəmli idmançısı gətirir. Paralimpiya judo üzrə iki dəfə qızıl medal qalibi İlham Zəkiyev. Avropa oyunlarının açılışı zamanı heç kimi xəbəri yox idi ki və böyük bir sir idi ki, Məşəli məhz İlham mərkəzi stadionuna gətiriləcək, olimpi stadionumuza gətiriləcək. Hətta heç bizim də xəbərimiz yox idi və biz hamımız orada, arenada olduğumuz zaman İlham mənə belə deyək, açılış məqamında telefon açır, məndən soruşur ki, İlham əm, siz harada oturmuşsunuz stadionda? Mən deyirəm ki, İlham, filan stadion filan hissəsində oturmuşam. Deyirəm, niyə soruşursan ki, istəyirəm, deyir, sizə əl eləyim. Yəni, haradasa işarə ilə verdi ki, İlham əm, nəsə olacaq, nəsə bir qeyri-adi bir şey olacaq, onu gözləyin. Yəni, mən artıq İlhamın bu sözlərinə uyğunlaşan adam ki, bunu hiss elədim və bildim ki, indi nəsə stadionda olmalıdır və həmin məqamda da o daxil oldu Məşəlinin əlində. Deyil, Bakıda keçirilən Avropa oyunları və orada final görüşündən qabaq mənə dedilər ki, cənab prezident gəlir sənə final görüşü o baxmağa. Bu mənim həyəcanımı, mənim məsuliyyətimi bir an artırsa da, mənim gücümü də bir o qədər də artırdı. Mən bilirdim ki, finalda mənim uduzmağa haqqım yoxdur. Nəzər alanda ki, mən güləşirdim iyun ayının 26-sı bildiyinizə görə də Azərbaycanda silahlı qüvvələrin yaranması günüdür və mən cənab prezidentə ateşata söz vermişdim ki, İyunayın 26-sı mən tatamiyə çıxacam və çalışacam Ali Başkomandanımıza bir medal edeyim, Ali Başkomandanımıza və onu dəvət elədim Fəxri Kürsüyə və Fəxri Kürsüyə çıxanda mən ona dedim ki, cənab Ali Başkomandan, əsgər Zəkiyev verdiyiniz döyüş tapşırığını yerinə yetirdi. O da məni qucaqlayaq təbrik elədi və dedi ki, İləm, Azərbaycan səninlə fəxr edir. O çox sevincli, qürür verir. O dərk edirdi ki, Azərbaycanda bu yarış yüksək səviyyədə olacaq, həm də doğma publika arasında güləşmək iki qat məsuliyyətdir və o, bu məsuliyyəti dərk eləyərək yəni, həqiqətən çalışdı, çox əziyyət çəkdi. Həm o Yaponiya təlim məşqdə gündə iki dəfə görüşlərimiz olurdu. Orada Avropanın demək olar ki, Yaponlardan savayı dünyanın bir 50-60 ölkəsi qatılmışdı həmən bu təlim məşqə və İlham orada demək olar ki, gündə 10-15 görüş onlarla görüşürdü, güləşirdi. Yəni, baxmayaraq ki, onlar olimpiyaçılardır, yəni sağlam idmançılardır. İlham ona baxmayaraq onlarla başa-baş güləşirdi, hətta qalib də gəlirdi. 2015-ci il noyabr ayında, yəni Portuqaliyanın Odivela şəhərində növbəti Avropa çempionatı keçirilirdi. Orada mən yenə də 6-cı dəfə Avropa çempionu oldum və öz kariyerimi 6 qat Avropa çempionu kimi davam elədim. Həm də orada yarışları, komanda yarışlarında biz növbəti qızıl medal qazandıq. 4-cü dəfə Avropa çempionu olduq komanda hesabında. Rio'da keçirilən növbəti 15-ci yay Paralimpiya oyunları. O Paralimpiya oyunlarına hazırlığım oradan da yaxşı keçmişdi. Biraz sadəcə səhətimdə problemlər vardı və o problemlər özünü yarışda göstərdi. Həkim mənə yoxlandı, qadağan elədi mənə tatamiyə çıxmağa. Buna baxmayaraq mən dedim ki, mən cənab prezidentə söz vermişəm, mən çıxmalıyam. Hətta Bakıdan da zənglər gəlirdi ki, İlham, bizə sən sağlamlığın vacibdir, medal bizə o qədər lazımdır. Həkim onları eşitmədi. Doesn't know what to do with him. He really doesn't, Zakiyev. Beləliklə, 5-ci yerdə bu Rio Paralimpiya oyunlarını mən bitirirəm. Bildiyinizə görə, Olimpiya oyunları, Paralimpiya oyunlarında 1-ci, 7-ci yer tutmuş idmançılar ölkəsinə xal qazandırır. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən fəxri diplomla təltif olunur.
Zəkiyev İlham Əzizağoğlu. Çox sağ olun. Allah sizi kəmal olsun. Çox sağ minnətdaram sizə cənab prezident. Fəhrimizdir. 2 dəfə Paralimpiya çempionudur. Avropa oyunlarının çempionudur, qalibidir. Və mən çox şadam ki, bu gün tanışınızı da qeyd edirik və fəxri diplom da təqdim edilir. ...2017-ci il oyunla da mötəbər idi ki, Azərbaycan 4-cü İslam həmrəli oyunlarına ev yiyəsi idi. Doğma divarlar arasında güləşmək idi, oradan da mənə artıq tanış idi. Orada mənim rəqiblərim oldu, birinci görüş oldu İranlı idmançı ilə, onu bir boğucu fəndi ilə, İponkalı ilə məqlub elədim. Növbəti görüşüm oldu Özbəkistanlı idmançı, dünya çempionu, Asiya çempionu idi o. Onunla görüşüm çox çətin keçdi və səhətimdəki olan o zədələr, dirsəyimdən zədəm var idi, o da özünü göstərdi. Yəni, ona məğlub oldum, lakin üçüncü yer uğrunda Türkiyəli idmançı ilə mənim görüşüm çox qısa müddətdə görüş başa çatdı mənim tələbəmlə və bürünc medal qaldım. Avropa oyunlarından sonra Müdafiə Nazirliyinin xətti ilə biz ön cəfəyə əskərlərini görüşə yollandıq. Yəni, əskərlər, ön cəfədəki əskərlər məni görmək istəyirdi. Biz də Şəmkirdən başlayaraq Murovdaq, yəni ki, oradakı bütün postlara getdik. Ön cəfədə olan əskərlərimizdən görüşdük. Göranboya getdik. Ağdam, Füzuli, Beyləqan və özüm qulluq elədiyim hərbi hissəyədə getdik. Sonuncu getdiyimiz yer mən qulluq elədiyim hərbi hissə oldu. Biz orada əskərlərlə görüşdük və kəşfiyyatçılara, mən özüm kəşfiyyatçı olmuşam, kəşfiyyatçılara mən Avropa oyunlarında dalğalandırdığım bayrağı aparmışdım. Ora bayrağı onlara təhvil verdim komandirimizə ki, mən indi hal-hazırda idmançıyam, mən idman arenasında bu bayrağı dalğalandırdım və siz də hərbiçi olaraq inşallah yaxın gələcəkdə işğal olunmuş torpaqlarımızı azad edib bu bayrağı Şuşada, Xankəndidə dalğalandıracaqsınız. Onlar da and içdilər, söz verdilər mən ona görə. ...2016-cı ildə aprel döyüşlərində, doğrudan da aprel döyüşlərində mənə bir zəng gəldi. O zəng mənə doğrudan da həyəcanlandırdı. Mənə 2015-ci ildə təhvil verdiyim bayrağı mənə zəng elədi orada zabit dostlardan biri. İki ilan Lələ Təpəni aldıq Füzuli rayonunda və orada dalğalanan bayraq sən bizə keçən il verdiyin bayraqdır, Avropa ilə dalğalandırdığın bayraqdır. Doğrudan da mən çox belə ağlayı-ağlayı onu mənə etdi, mən də çox. Böyük bir həyəcan keçirdim, dedim, qardaş, mən onu demişdim, Şuşada Xan kəndində dalğalandı, inşallah orada gedib çıxarıq. Bizim Ali Baş Komandamız, Cənab Prezidentin, biz idmançıların yaxın dostlarımız, Cənab Prezidentin başçılığı altında biz inşallah işğal altında olan torpaqlarımızı da azad eləyib, orada da bayrağımızı dalğalandıracaq. Cəbhə zonasında bizim şəhidlərimiz olur. Siz inanın ki, İlham elə o xəbərləri eşidəndə və yaxud ölkəmiz haqqında, dövlətimiz haqqında hansısa bir mənfi və yaxud hansısa bir xoşa gəlməz hadisələrdə İlham həddən artıq həyəcan keçirir. Ən çox həyəcanı onun bizim Qarabağda nəsə bir hadisə baş verərsə və yaxud hansısa bir şəhidimiz olarsa, İlham həmən günü özünü çox həddən artıq pis eləyir. O həyatı yaşayır. Ona görə ki, sizdə İlhamın həyatı haradan başlayır. Səmimi olmalıdır insanlar. Yalancılardan zəhləm gelir. Xoşum yanında yalan danışan insanlardır. Uşaqlarıma da tövsirəm ki, yalan danışmasın. Yəni, acı da olsa, yəni, həqiqəti desinlər. Ay, sağ ol, dinə. Bak, Allah, bak, mindirmiş. Atam indirib. Atam indirib əskərlər var, kim var? Dəstə nəyə nəcəz bin? Neçə almışsan bin dəstə? Dəstə 5 almış. Nədən? İngilis. İngilisdə nə idi bin? İngilisdə nə dəstə? İngilis dilindən mətn danışdım. Aynur, qızım, sən neçə almışsan bin? 5. 5. Allahımdan çox şadam ki, bu həyatda ilham kimi insan mənim rastıma gəlib, ilham kimi insanla mən dostluq edirəm. Bir faktı qeyd edim ki, bugün
İlham Azərbaycanda elə bir insana çevrilib ki, bütün ictimaiyyət onu tanıyır. Azərbaycanda elə bir tədbir olmur ki, İlhamın iştirakı olmasın. Azərbaycanda elə bir böyük bir hadisə olmur ki, İlham onun məhz mərkəzində olmasın. Ona görə də bu insan, dostumuz özü bu hörməti qazanıb, özü bu yolu özü üçün açıb. 2017-ci il, yəni mən 3 martda mən 37 yaşımı qeyd edəndə bizdə Paralimpiya Komitəsində 4 ilin hesabat seçki konfransı keçirildi. Orada mənə ad günümə doğrudan da böyük bir xoş bir sürpriz oldu. Məni Milli Paralimpiya Komitəsinin vitse prezidenti təyin elədilər. O doğrudan da bir məsuliyyətli bir iş idi, mənə həvalə elədilər. Şükürlər Allah olsun ki, bizim komandamız çox mehriban, çox gözəl komandadır. Məhz bizim idmançılarımızın qələbəsində də böyük bir rol oynayan bizim belə deyək ki, komandamızın sıx dostluq şəraitində olmasıdır və bunun da bu sıxlığını yaradan yenə də İlhamdır. Orada olduğumuz müddətdə də Olimpiya kəndlərində olduğumuz müddətdə də İlham öz belə deyək qeyri-adilini göstərir, öz zarafatından qalmır. Dostları öz ətrafında birləşməyə çalışır və çalışır dostları çevirib aparsın bir ekskursiyalara, gəzdirsin həmin o gözəl şəhərləri. Baxmayaraq ki, İlhamın belə bir gözlə onun problemi var, amma digərləri qoymur oturmağa, hamısını qoşur özünə və aparır gəzdirməyə. Bu insan həyatda olan, cəmiyyətdə olan problemlərlə bağlı, hər bir şeylə bağlı yəni çox zarafatçı, çox hazır cavab. Ofisiyalə Rafayla da bir zarafat oldu. Elə. Amma ilk tanışdığımız, mən deyərdim ki, elə oldu ki, elə bir ki, biz çoxdan da tanışırıq İlhamla. Yəni çox müşahidə sözünə qüvvət, münasibətimiz çox isti, çox belə gözəl, aurası çox, nə tərdim, işıqlı, bir çox gözəl insandır. Onun o qədər gözəl daxili var ki, o qədər gözəl, əsas deyil, o bəsirət gözün açıq olsun. Bu insanın elədiyi əməllər, gördüyü işlər, ailəsinə olan münasibəti, insanlara, dostlarına olan münasibəti, öz işinə, dövlətinə, prezidentinə olan münasibəti, mən deyərdim ki, bütün insanlar belə olmalıdır. Yəni onun kimi vətənini sevən, ailəsini sevən, dostunu sevən, bayrağını sevən. Yəni bu insan o qədər pozitiv bir insandır ki, o qədər yəni ürəyi geniş bir insandır ki, bu hər dəfə bizlə görüşəndə biz deyirik ki, biz nə qədər yorğun da olsaq, nə qədər qayğılarımız da olsa, ikimizdə bir problemimiz də olsa, o qədər bir geniş ürəklə bunu qarşılayırıq, bu bizi qarşılayır. Çox həyatsevər bir insan. Hətta mən sizə inandırıram ki, ola bilər ki, problemi olan bir insan onunla zəngləşib tam rahatlıq da tapa bilər. Necə ki, biz hər bayramlarda tez-tez zəngləşirik, mesajlaşırıq. Açıq hamımızı qabaqlayır. Bəli, hamı qabaqlayır bütün bayramlarda. İlham həm də çox tək fiziki yox, İlham həm də mənəvi çox güclü insandır. Ümumiyyətlə danışığından, zarafatlarından görürsən, eşdirsən, yəni başa düşsən də insan həyata nə tər baxar. Burada beynəlxalq təlim məşq toplanışı da olimpiyatçılara, mən də qoşulub gelmişdim bunlara. Təlim məşq toplanışı indi axşamdır, istirahat edirik. Otaqda uzanmışam, birdən qapı döyüldü. Hamımızın fəxri olan Elnur Məmməli. İlham aç qapını, gəldim, açdım qapını. Oğlum, qaranlıqda necə oturmuşsun? Sən halal deyir, qaranlıqda qapını necə açdım? Mən zalım oldu, qaranlıqda 2 dənə olimpiyat olmuşam. Biraz pis oldu, deyir, qucaqladım, deyir, vallahi deyir, məhlə demək istəyir. Ki, yaxşı da şey, problem yoxdur, qucaqladı şeylər. Bakıda ənənəvi böyük təbliğə serialı yarış yerdi, Qran-Pri yarışı idi və yarışdan sonra beynəlxalq yarışda olimpiyatçılar. Yarışdan sonra onlar qaldılar təlim məşqdə. Mən də getdim, qoşuldum orada ağır çəkilər soxuydu. Getdim orada təlim məşqi, qoşuldum onlarla məşqili və məşqin əvvəlində biz əvvəlcədən hələ bir yaxınlaşırıq rəqiblərə deyirik ki, məsələn, birinci görüşlərlə güləşəcəm, ikinci görüşlərlə. Orada bir türkəli bir idmançı var idi, ağır çəkilir, Rəmzi, qoca türk. Yəni, yaxınlaşdım ona ki, Rəmzi, ikinci görüş boşsan, deyir, boşam, işləyərik inşallah. Məndən sonra sənin ismin nə deyirəm? İlham.
O mən belə dayandı, bir anlıq dayandı. İlham Zəkiyev, sən misin? Deyirəm, bəli, mənim. İkinci görüşməyimi tapa bilmədim. Biz qorxmuşdu, qaçmışdı. Tapa bilmədim onu ikinci görüşməyimi. Həmişə bizim daimi qonağımızdır konsertdə. Rafael Coşur ən böyük problemi oturub müzakirə edəndə ki, müşəqəl olsun ki, qabaqda elə insanlar otursun ki, biz enerji ala bilək. Səhnədə yəni aktyor üçün o böyük rol oynayır. Yəni bir neqativ baxışda insan zalda əyləşdirsə, istər-istəməz təsir eləyir. İlham o tamaşaçılardandır ki, Rafael Coşur səhnədə İlhamı görəndə və İlhamın gülüşünü görəndə, eşidəndə, bunlar elə ləzzət alırlar ki, ləzzətlə oynayırlar ki, elə bil ki, bir tamaşaçı üçün oynayırlar. Bu psixoloji olaraq elə bil ki, bax, zarafatı və zarafatı tutmaq məqamı var. Ha. Elə zarafat var ki, zalın 80% başa düşməyə bilər və əksinə 20% başa düşə bilər. İlham artıq sonuncu kəlmə yetməmiş, artıq bir söhbət nədən gedir. İndi düzdür, yanında da vizual məqamları yanında olan insanlar ona deyirlər, hansı paltar nədir, mən bu təxmini təsəvvür eləyir. Yəni o tamaşaçı kimi də çox... Bir dənə belə bir hadisə oldu. Minadayıq palatqadan çıxıram, bir nəfər yaxınlaşır. Qardaş, salam eləyikim, əleyküm əsalam. Qardaş, bir dənə sual verim sənə, deyirəm, ver, problem yoxdur işlə. Qardaş, o Rafael ilə Coşkunun konsertində qabaqda oturan oğlan sənsən, dedim, bəli, mənəm. Çıxdı getdi, elə xəttirmə deyirdi, amma sonsuz, nə yox, sıra gün Avrupa ilə anadırmışam, heç olmaz onu deyin, tələ də. Atama fəxr edirəm. Ki, xəstələrə baxmaq istəyirəm. Ən böyük arzum da ata yarışlara gedəndə bir... Qohum qardaş istəyəndir. Yəni ki, istəməz ki, hansısa bir qohumuna, qardaşına, dostuna, yaxınına hansısa bir hadisə baş versin və yaxud da ki, onun hansısa bir çətinliyi olsun. Hər dəqiqə onların köməyinə gəlir. İlhamın xarakteri, onun aldığı tərbiyə Azərbaycan xalqının milli mənəviyyatına əsaslanırdı. O, xəstə yox, böyük şəxsiyyət dururdu. Onun bütün dünyaya baxışında qürur hiss olunurdu. O, xəstəliyə tabi olmamışdı sadəcə olaraq. Yəni, erməninin atdığı bir güllə onun ancaq gözünün işığını almışdı, amma onun zəkasını söndürə bilməmişdi. İlham, yəni öz zəkası ilə tək... Böyük bir əfsanəvi idmançı olduğu ilə bərabər İlham böyük bir insandır. İlham gözəl ailə başçısıdır, gözəl dostdur, gözəl yoldaşdır və gözəl idmançıdır. İlham, mən deyərdim ki, həqiqətən mən... İlhamla fəxr edirəm. İdman bu mənim işimdir və hər bir işə sevə-sevə yanaşanda, o işi sevəndə, o işdə onda nəticə də olur. Həyatda elə insanlar var ki, onların qəlblərinin nuru ətrafdakı insanlara həyat eşqini bəxş edir. Tanrı İlhamdan insana ən əziz olan gözünün işığını alsa da, ona sonsuz ünvanlar qədər elə bir nur bəxş edib ki, bu nur, onu tanıyan hər kəsin ürəyində İlhama qarşı sevgi ocağını alovlandırmağa yetər. İlham bir dəfə etiraf edib ki, bu dünyada onu ən çox təəssüfləndirən övladlarını görə bilməməsidir. Amma yenə də nə yaxşı ki, Tanrı İlhama ən böyük və ən təmənnasız məhəbbəti büruzə verməyi bacaran üç cüd məsum baxışları bəxş etdi. Həyat isə hər zaman gözlənilən və gözlənilməyən möcüzələrlə zəngindir. Gün o gün olsun ki, İlhamın gözlədiyi möcüzə bir gün reallığa dönsün.